Əmir bizə gəlib çıxmamış, artıq komissiya üzvləri teatrımıza daxil olanda mətbuatda artıq səs yayıldı ki, Kula teatrına yoxlama gəlib. Və komissiya başladı işləməyi, dedim, ancaq mənə qanuni əmri gətirim. Qanuni əmri də gətirdilər və mən bu əmrə baxdım, gördüm, yenə qanuni əmri deyil. Cənab nazirlə görüşüm oldu, çox mehriban bir insandı. Fikirləşdim ki, cənab nazirlə görüşəndən sonra bütün bu məsələlərə aydınlığı gətirirlər. Sanki bu yoxlama biraz da tezləşdirirlər. Ancaq tam əksin oldu. Gördüm, yoxlama daha da sərtləşir. Daha da belə insanları biraz sıxışdırmağa, biraz təsir eləməyə çalışırlar. Bizim işçilər, iştirak edən işçilərin komissiyadan şikayət ərizələri buradadır. Komissiya üzvlərindən də danışdım ki, bəs bu korrupsiya söhbəti nədir yayılır? Mənim adım korrupsiyada hallana bilməz. Yəni bu gülünc olar. Birinci gündən bugünkü günə qədər eyni sözü demişəm və onun ardında dayanmışam arxasında. Bu əzmkar kollektivlə bir yerdə istənilən yoxlama gələ bilər. İstənilən fark aşkarlanarsa, nöqsan da ola bilər, bəlkə haradasa bir ayrı bir məsələ də ola bilər. İstənilən halda hüquqi bir dövlətdə yaşayırıq. Bunun həlli var. Ancaq əvvəldən hələ akt yazılmamış. Kiməsə təzyiq olunur ki, burada korrupsiya aktı var. Və siz verdiyiniz izahatı biraz dəyişdirin, korrupsiya aktı var. Biz necə deyirik, elə yazın. Mən başa düşdüm ki, burada mən fikirləşdiyimdən daha ciddi oyun gedir.